Xətai rayonunda bir yol kəsişməsində 6 işıqfor var, heç biri də işləmir. Belə olan halda orada hərəkətin necə xaotik olduğunu təsəvvür etmək çətin deyil. Sakinlər bu problemin uzun müddət hökm sürdüyünü deyir. Hətta yolda tez-tez qəza şəraiti və piyadaların həyatı üçün təhlükə yaşanır. Niyə bu problem aradan qaldırılmır? Əməkdaşımız Aytac Babayeva bu suala cavab axtarıb. Gündə bir adam vurulur orada maşınla. Elə bir dəfə mənim gözümün qabağında bir uşaq vuruldu. Xətai rayon Xudu Məmmədov 214 ünvanındayıq. 4 yol ayrıcında 6 işıqfor quraşdırılıb və 6 işıqforun heç birisi işləmir. Sakinlər bildirirlər ki, axşam saatlarında yoldan istifadə etmək mümkünsüz hala çevrilir. Belə desək, daha yaxşı olar, sürücülərin insafına qalır yoldan rahat istifadə etmək. İşləmir, mümkün deyil, məhəl qoymurlar. Deyək edin, qanunu yerdən kesin. Haradan keçək, baxın da. 2 burada, 3 orada, 2 orada, heç birisi işləmir. Dəfələrlə zəng eləmişəm, aidiyyat orqanlarda eləmişəm ki, yəni 50 insanlar var, kesəmi kesəmirlər. Maşınlar yol vermir, təbii ki, sifitofor işləməsə, şifor işləməsə maşınlar yol verməz. Axşam saatlarında ümumiyyətlə çətinlik yaranır. Sürücülərin insafına qalır. Sürücülər də ki, çox vaxtı yol vermirlər. İşıqforun işləməməsi təkcə piyadalar üçün deyil, sürücülərə də ciddi problem yaradır. Tez-tez qəza şəraiti ilə üzləşirlər. Burada deməli tıxac düz o küçənin başına kimi düzülür. Bu svetofora görə. İşıqfor işləməyəndə arxayınlıq yaradır. İşıqfor işləməyəndə məcbur olub yanılmalısan da. Yəni o yüzden gələn buna yol vermir, bu yüzden gələn ona yol vermir. Həzi Aslanov metro stansiyasının yaxınlığında olan bu yol əsas küçələrdən hesab edilir. Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurumdan bildirildi ki, vəziyyətdən xəbərdardılar. Müxtəlif yol sahələrində nəqliyyat axını təhlil edilərək zəruri olan yerlərdə işıqforların quraşdırılması təmin edilir. Bir müddət əvvəl bu işlər Xətai rayonunun Xudu Məmmədov küçəsində də həyata keçirilib. Nizamlayıcıların işə salınması üçün texniki tamamlama işləri aparılır. Qarşıdakı günlərdə işıqforlar işə salınacaq. Qəribədir, texniki tamamlanma işləri niyə bu qədər uzun çəkir? Axı, söhbət hərəkətin təhlükəsizliyindən gedir. Hər halda ən azından ümid verildi. Vədə əməl olub olunmayacağını yaxın günlərdə görəcəyik. Mövzunu diqqətdə saxlayacağıq. Aytac Babayeva, Sənan Kərimli, ATV Xəbər.